Mərakeş Krallığı ile Azərbaycan arasında bütün sahelerde, xüsusilə siyasi sahede çok yaxşı əlaqələr mövcuddur. İqtisadi müstəvidə əlaqələrin səviyyəsinə gəldikdə onları da yüksək ikitərəfli əlaqələrin müstəvisinə qaldırmak istəyirik. Bu fikirleri Səfir Saatının qonağı Mərakeş Krallığının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Həsən Hamid deyib. ما هي آراءكم حول المستوى الحالي للتعاون الاقتصادي والسياسي وآفاقه بين المملكة المغربية وجمهورية أذربيجان؟ العلاقات بين المملكة المغربية وأذربيجان علاقات جيدة. Zat alilleri Kral 6. Məhəmməd ilə Cənab Prezident İlham Əliyev arasında sıx dostluq əlaqələri var. Biz səfirlərə də aydın şəkildə tapşırılıb ki, bu əlaqələrin səviyyəsini daha da yüksəldək. Mədəniyyət sahəsində də təbii ki, əlaqələrimiz yaxşıdır və Mərakeş xalqı ilə Azərbaycan xalqı arasında sıx dostluq münasibətləri vardır. Mərakeş Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri Azərbaycanda rəsmi səfərdədir. Onun Azərbaycan Parlamentinin spikeri, Xarici İşlər Naziri, Mədəniyyət və Turizm Naziri ilə görüşləri planlaşdırılır. Bundan əlavə, Azərbaycan və Mərakeş Parlamentlər arası müştərək komitəsi görüşdə nəzərdə tutulur. Eyni zamanda bu il Azərbaycan Mərakeş Qarışıq Komissiyasının iclası keçiriləcək. Yəni sadaqa hamimə tecmə beyn əşşəbəyin əzəri və əşşəbəyin məqribi. كيف تقيمون مستوى العلاقات بين البلدين في مجال الثقافة والتعليم وأية مشاريع جديدة قد تنفذ بين البلدين في هذا العام؟ Əlaqət təqafiyyə cəyidə və mündü... Mədəni əlaqələrimiz də çox yaxşıdır. 2009-cu ildə Mərakeşin Azərbaycanda və 2007-ci ildə isə Azərbaycanın Ər-Rabatda səfirliyi açılandan bəri hər iki ölkədə mədəniyyət günləri keçirilir. Yaxın vaxtlarda Mərakeşdə Azərbaycan mədəniyyət günlərinin keçirilməsi gözlənilir. Buna əlavə olaraq, səfirlik Azərbaycanda akademiyaların, ali institutların və universitetlərin təşkil etdiyi bütün simpozimlara qatılır. Təhsil sahəsində əməkdaşlığa gəldikdə, demək lazımdır ki, ölkələrimizin təhsil nazirliklər arasında əməkdaşlıq sazişi imzalanmağa hazırdır. Müştərək komissiyanın iclasında bir çox sazişin iqtisadiyyat, təhsil, mədəniyyət, səhiyyə, baytarlıq və başqa sahələrdə təqribən 12-dən artıq sazişin imzalanması gözlənilir. كيف تقيمون آفاق التعاون في مجال السياحة بين المغرب وأذربيجان الدولتين اللتين تملكان إمكانيات سياحية هائلة؟ هناك اتفاق تعاون بين المغرب و 2007-ci ildə Mərakeş ilə Azərbaycan arasında mədəniyyət və turizm sahəsində əməkdaşlıq sazişi bağlanıb. Səhv etmirəmsə, bu saziş təkcə turizm mübadiləsi, qarşılıqlı səfərlərin təşkil olunmasına deyil, həm də turizm infrastrukturu sahəsində əməkdaşlıq imkanları açır. Mərakeş öz turizm müəssisələrini açmaqla köməyini göstərməyə hazırdır. Mərakeşin turizm sahəsində böyük təcrübəsi var. 2013-cü ildə Mərakeşə 10 milyonun artıq turist gəlib. Böyük turizm imkanlarına malik olan Azərbaycan, Mərakeşin təcrübəsindən istifadə edə bilər. Biz bu köməyi göstərməyə hazırıq. Təqribən 1000 nəfərdən çox turist azərbaycanlı Mərakeşə gəlib. Avropada, Türkiyədə, Amerikada yaşayan azərbaycanlılar əsasən Novruz bayramında Mərakeşə səfər edirlər. متى تجتمع اللجنة الحكومية المشتركة وأي اتفاقيات يتوقع توقيعها؟ أنا تكلمت قبل قليل فقلت من المحتمل إن شاء الله نتمنى أن تجتمع. Bu barədə danışdım. Əlavə olaraq demək istəyirəm ki, bir çox sazişlər üzərində iş artıq bitib. Qalan bəzi kiçik məsələləri də bu yaxınlarda həll edəcəyik. Bu sazişlər iki qat vergi tutmadan azad olmağı, investisiyalar, səhiyyə, baytarlıq təhsil, informasiya kommunikasiya texnologiyaları və başqa sahələri əhatə edir. Bir mühüm saziş də fövqəladə hallarda əməkdaşlıqla bağlıdır. O da imzalanmağa hazırdır. Bu müqavilələrin bağlanması iki tərəfli əlaqələrin inkişafına kömək edəcək. Fürsətdən istifadə edərək demək istəyirəm ki, Heydər Əliyev Fondu ilə Mərakeşdəki müvafiq cəmiyyətlər arasında əlaqələr də qurula bilər. Heydər Əliyev Fonduna Azərbaycanın birinci xanımı Mehriban Əliyeva rəhbərlik edir. Mərakeşdəki oxşar cəmiyyətlərə isə Kralın həyat yoldaşı Şahzadə Səlma və Kralın bacıları başlıq edirlər. Bu cəmiyyətlər səhiyyə, qadın məsələləri ilə məşğuldurlar. Burada əməkdaşlıq imkanları vardır. Məali səfir, كما أعلم إنك كاتب أيضا وإحدى رواياتكم تتحدث أيضا عن شخصية امرأة أذربيجانية تبحث عن الجذور المتشابهة بين القوقاز وبلاد السكندناف في الوقت ذاته تتمحور روايتاكم على الشخصيات النساء الأذربيجانيات ما هو سبب اختياركم في مؤلفاتكم الأذربيجانيين بالذات؟ Bunun sadə səbəbi var. Mən diplomat kimi müəyyən ölkədə yaşadığım zaman təkcə siyasi, iqtisadi vəziyyət haqqında mərcələr hazırlanmaqla kifayətlənmirəm. Həm də ölkələrin xalqları haqqında yazıram. Düşünürəm ki, bu bir diplomat kimi mədəniyyətləri başa düşməkdə mənə kömək edir. Xalqların düşüncələrini, adətlərini bilmək maraqlıdır. Məhz bunların vasitəsilə siyasəti, iqtisadiyyatı başa düşə bilərsən. Bundan qabaq bir çox ölkələr haqqında yazmışam. Sizin dediyiniz novellada Orta Asiyada, Qafqazda neft enerji, qaz uğrunda mübarizə
mübarizədən danışılır. Bu mübarizənin mənfi təsirləri də vardır. Ekologiyaya, iqlimə təsir edir. Azərbaycan və başqa xalqların tarixi kökləri barədə oxuyarkən gördüm ki, vikinglərin buradan getməsi haqqında mülahizələr vardır. Mən Norveçdə işləmişəm. Norveçin şimalında bişirilən bir yemək var. Onu buxarda hazırlayırlar. Əhalinin fikrincə bu xörək yalnız Skandinav ölkələrinə xasdır. Amma Mərakeşin şimalında da buna oxşar yeməyi eyni üsulla bişirirlər. 2 il bundan qabaq Şəkiyə səfər edərkən orada da bu yeməyin eyni üsulla bişirildiyini şahid oldum. Müəyyən etdim ki, burada da oxşar köklər vardır. Mən ekologiya məsələləri də çox maraqlandıram. Bu haqda roman yazma qərarına gəldim. Romanın 4 qadın qəhrəmanının biri azərbaycanlıdır. Romanın mövzusu iqlim dəyişikliyi barədədir. Qadınlardan ikisi Amerikalı, biri Danimarka əsilli, biri azərbaycanlı, digəri isə mərakeşlidir. Onların sosial, psixoloji ortamda dialoqları ekologiya ilə bağlıdır. Azərbaycanlı qadın jurnalistdir. Onu Kopenhagenə göndərirlər ki, konfransın fəaliyyətini işıqlandırsın. O, səfəri zaman Skandinaviya ilə Azərbaycan arasında oxşar köklər üzə çıxarır. Digər iki novellada da baş qəhrəmanlar azərbaycanlılardır. Novellaların biri ailə münasibətlərinə həsr olunub. Ər əcnəbi, onun həyat yoldaşı isə azərbaycanlıdır. Qadının əvvəlki azərbaycanlı ərindən bir qızı vardır. Burada Azərbaycan ənənələri və mədəniyyəti vasitəsilə şəxsiyyətlər arasında dialoq qurmaq üçün yeni informasiya texnologiyalarından istifadə etmişəm. Mən bunlardan hamısını ingilis dilində qələmə almışam. Oxsanız görərsiniz ki, mən xalqların mədəniyyəti ilə yaxından maraqlandıram. Hesab edirəm, hər bir diplomatın birinci missiyası mədəniyyət. Bu təqafət hədə mühim. Hədə və rəsələ ilə ləyə diplomasi. Şükran ləkum, maali səfir və ətəmənə ləkum ət-təvfiq və nəcəh fi əməlikum əs-siyasi, ət-diplomasi və ədəbi. Fəədən min xiləlikum əydən ən əşkurukum və əvəcəyə. Mən də sizə təşəkkür edirəm. Tüm jurnalistlərə təşəkkür edirəm. Mən özüm də jurnalist olmuşam. لان انا اشتغلت ايضا صحفي قبل ما يعني مده قصيره قبل ان اصبح دبلوماسيا فتحيه لكم كاخوه في الميدان في مهنه المتاعب